Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının Xəbərlər Redaksiyasının saat 19-a hazırladığı buraxılış efirdədir. Xəbərləri sizə mən Əfsanə Mehdiyeva təqdim edəcəm. Əvvəlcə anonslar, daha sonra ətraflı. İşğaldan azad edilən ərazilərdə daha 27 min aşkar olundu. İl ərzində 60 minə yaxın vətəndaşa əlillik təyinatı olub, vətən müharibəsi qazilərinə 2800 ev verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev açıqladı. 2022-ci ildə Qarabağda 4 seismik stansiya quraşdırılacaq. Dekabrın 27-si beynəlxalq epidemiyaya qarşı hazırlıq günüdür. Bəs Gəncədə epidemiya ilə mübarizə necə aparılır? Region xəbərlərindən biləcəksiniz. Bugünkü buraxılışımızın ilk xəbəri azad edilən ərazilərin minalardan təmizlənməsi ilə bağlıdır. Mina Təmizləmə Agentliyinin məlumatında deyilir ki, dekabrın 20-sindən 25-inə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyatlar zamanı piyada əleyhinə 2, tank əleyhinə 25 mina və 112 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 97 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Xəbərdən də göründüyü kimi işğaldan azad olunan ərazilərdə minalar hələ də təhlükə mənbəyi olaraq qalır. Amma problem varsa həll yolları da var. Bu yollardan əhalinin xəbərdar olması üçün Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə jurnalistlər üçün mina təhlükəsizliyi ilə bağlı əhalinin məlumatlandırılmasında medianın rolu mövzusunda seminar keçirilib. Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin rəis müavini Məhərrəm Həsənov bildirib ki, vətəndaşların işğaldan azad olunan ərazilərə qanunsuz girişi yol verilməzdi. Əhalinin məlumatlandırılması da medianın rolundan da danışılıb. İşğaldan azad olunan ərazilərdə çəkiliş zamanı diqqətli olmağın vacibliyi vurğulanıb. Sonda iştirakçılara sertifikatlar təqdim edilib. 2021-ci ilin yanvarında bu yana bizim pirotexnik qruplarımız Ağdam və Füzuli istiqamətində böyük bir sahələrin minalardan təmizlənməsində iştirak eləmişdi. Və qeyd eləmək istəyirəm ki, hal-hazırda ərazilərin minalardan təmizlənməsi prosesi tam gücü ilə də bizim pirotexnik qruplar, istehkam qruplarımız tərəfindən davam etdirilir. Bizim iki ən yaxın həmkarımız Azərtacın əməkdaşı və Dövlət Televiziyasının əməkdaşı Siraj Abuşov Məhərrəm Qasımov da bu il İyun ayında Kəlbəcərdə öz vəzifə borçlarını yerinə yetirərkən xain düşmənin bastırdığı minaya düşərək şəhid olmuşdular. O insanlar informasiya uğrunda həyatlarını qurban vermişdilər, amma minanın qurbanına çevrildilər. Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi isə bildirir ki, gələn il Qarabağda 4 seismik stansiya quraşdırılacaq. Bu il beynəlxalq qrant layihəsi çərçivəsində ölkəmizə 22 seismik stansiya gətirilib. 2022-ci ildə isə işğaldan azad olunmuş rayonlarda və Qarabağda ümumilikdə 10 seismik stansiyanın quraşdırılması nəzərdə tutulub. Hazırda işğaldan azad olunmuş ərazilərdə mina təhlükəsi ilə bağlı problemlər tam aradan qaldırılmadığına görə bu istiqamətdə işlər bir qədər ləngiyir. Quraşdırılacaq stansiyalardan birinin qardaş Türkiyə verəcək. Bugün fəxirlə, qürurla Qarabağda aparılan işlərdən danışırıq. Bu qüruru bizə yaşadanlar var. Hər buraxılışımızda onları sizə tanıtmaq bir növ ənənəmizə çevrilib. Hər dəfə bu qəhrəmanların həyatı ilə tanış olanda qısa ömrə necə böyük işlər sığdırdığını görürük. Məsələn, Axsafadan Xaləddin Cəlilov boksla məşğul olurdu, uğurları da var idi. Hətta dünya çempionu da olmuşdu. Amma gün gəlir, bütün arzuları ikinci plana keçir. Çünki qorumağa mükəlləf olduğu bir vətəni var idi. Gedir, qoruyur. Qalib ordunun şəhid əsgər olur. Uşaq vaxtlarından idmana sevgisi var idi. Atası idmanın güləş növünə istiqamətləndirməyə çalışsa da, daha çox boksu sevirdi Xaləddin Cəlilov. Çox saylı nailiyyətlər də əldə etmişdi vətən müharibəsi şəhidi. 2019-cu ildə Axsafa rayonunda ilin idmançısı Fəxri adına da layiq görülmüşdü. Gənclər arasında kung-fu, sando üzrə beynəlxalq yarışların, king-boxing üzrə dünya birinciliyinin qalibi və mükafatçısı olub. Türkiyə dünya çempionatına gedəndə bizə deməmişdi. Nənəsinə deyib ki, nənə, mən gedirəm Türkiyə yarışa. Əgər mənim rəqibim erməni olsa, biri var bu qondarma sözlü, biri var həqiqətən
nənəsinə deyib ki, əgər mənim rəqibim erməni olsa, mən ona uzası olsam, məni gözləməyin, mən geri qayıtmayacağam. O da çox şükür ki, getdi, 11 rəqibinə qalib gəldi, dünya birincisi oldu. Elə ordu sıralarına da düşmən üzərində qələbə qazanmaq üçün yollanır. Xaləddin xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Vətən müharibəsi də həqiqi hərbi xidmət dövrünə təsadüf edir. Boksçunun yumruğu dəmir yumruğa çevrilib düşmənin başını əzir. Haqq savaşının ilk günlərindən Xaləddin Cəlilov öz kəşfiyyat qrupu ilə Murovdağ istiqamətində xüsusi döyüş tapşırığını yerinə yetirir. Düşmənin xeyli canlı qüvvəsini məhv edir. Cəsurluğuna görə döyüş yoldaşları arasında Murov Qartalı adını qazanır. Döyüşdə veriblər ona Murov Qartalı, çünki onlar elə bil ki, düşmən arxasındaydılar da. Onlar yaşmaydı, yaşmadaydı Xaləddin. Orada o qədər cəsurluq göstərirmiş ki, onun komandiri, komandirmi bilmirəm, gizirmi kimsə yaralanıb deyil, dərədən düşübdü, Xaləddin onu gedib çıxardıb deyiblər ki, getmə Cəllob, getmə, düşmə, çıxa bilməyəcəksən, heç kimə qulaq asmayıb, düşüb onu çıxardıbdı. Tam könüllü şəkildə bilə-bilə ki, gedib şəhid olub, yəni geri qaydası deyil, o həmən döyüşə könüllü şəkildə gedib və şəhid olubdu. Yəni o bilə-bilə ki, gedib canlı vətənə fəda eləyəcək, qardaşım gözünü qırpmadan könüllü şəkildə gedib. Mən onunla fəxr eləyirəm, çox, çox xoşbəxtəm, çox sevinirəm ki, mənim elə bir qardaşım var. Sentyabrın 30-unda döyüş tapşırığını yerinə yetirib qayıdan zaman komandanın yaxınlığına minamyot düşür. Xaləddin Cəlilov və bir neçə silahdaşı şəhidlik zirvəsinə ucalır. Onun qəhrəmanlığı və şücaəti ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda Kəlbəcərin azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif olunub. Al-Məmməd Nəbiyev, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər. Əlillik qüsur deyil, hətta bəzən qürurdur. Təsəvvür edin ki, bu təyinat vətəni qoruyan yüzlərlə insana verilib. Bu il ərzində 60 minə yaxın vətəndaşa əlillik təyinatı olub. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında bildirib. Nazir onu da qeyd edib ki, vətən müharibəsi qazilərinin də sosial rifahının təmin olunması məqsədi ilə il ərzində bu kateqoriyadan olan şəxslərə 2800 ev verilib. Böyük zəfərimizlə yekunlaşan vətən müharibəsində öz sağlamlığını itirən qəhrəmanlarımıza həm dövlət qayğısı genişləndirilir, onların sosial müavinətləri, təqaüdləri cari il ərzində ciddi şəkildə ölkə başçısının fərmanı artırılıbdır, avtomobillər təqdim olunubdur, reabilitasiya vasitələri, elektron protezlər təqdim olunubdur və bu prosesdə davamlı olaraq aparılacaqdır. Bugünədək 2500-dən artıq əlilliyi olan şəxs müəyyən edilibdir. Digərlərində əlbəttə ki, müalicələri davam etdikcə bu proses yekunlaşdırılacaq. Dekabrın 27-si beynəlxalq epidemiyaya qarşı hazırlıq günüdür. Koronavirussa epidemiya yox, çoxdan pandemiyadır. Amma bu reallığa uyğun onu da deyək ki, karantin qaydalarını pozaraq hələ də küçələrdə gəzən insanlar var və bu qaydaları pozan insanlar Gəncədə də olub və əməkdaşımız Gəncədən bizə video material göndərib. Avtobusa minənlər arasında tibbi maska taxmayanlar var. Dayanacaqda duranlar, avtobusda yol gedənlər arasında da. Polis əməkdaşlarının apardıqları növbəti reyd zamanı məlum oldu ki, avtobusların əksəriyyətində dezinfeksiya edici məhlul da yoxdur. Gəncə şəhərində 28 marşrut xətt üzrə işləyən 230-dan çox nəqliyyat vasitəsinin demək olar ki, hamısında eyni vəziyyət yaşanır. Bu isə koronavirusa yoluxma riskini artırır. Zəhmət olmasa maskanızı taxın, yoxsa verəməz. Reyd zamanı pandemiya qaydalarına əməl etməyən sürücülər və sərnişinlər barəsində inzibati tədbirlər görüldü. Sərnişin daşıma ilə məşğul olan şirkət və sahibkarlıq subyektlərinə xəbərdarlıq edildi. Qeyd etdiyimiz prosesə nəzarət məqsədi ilə idarəmizin əməkdaşları tərəfindən davamlı olaraq monitorinqlər keçirilir. Monitorinq zamanı sərnişinlərə metodiki göstərişlər əsasən təlimatlar verilir. Tibbi maskalardan düzgün istifadə qaydaları üçün təlimatlar verilir. Zərurət yarandığı halda idarəmiz tərəfindən sərnişinlərə tibbi maskalar verilir.
İnzibati tədbirlərlə yanaşı həm sərnişinlər, həm də sürücülərlə marifləndirici söhbətlər də aparılır. Onlara koronavirusla mübarizədə karantin qaydalarına riayət etməyin vacibliyi bir daha izah olunur. Bununla yanaşı Gəncədə əhalinin koronavirusa qarşı peyvəndləməsi də davam etdirilir. Vətəndaşlar bilməlidirlər ki, bu vaksinin vurulması ancaq onların xeyrinədir və bu vaksinin aparılması işi sürətlə davam etdirilməlidir. Əks təqdirdə biz bu xəstəliyin ötəsində heç bir vəslə gələ bilmərik. Bugünə qədər 12 minə yaxın, yəni 11.750 nəfərə artıq müxtəlif dozalarda vaksin olunubdur. Əhalinin peyvənd olunması üçün Gəncədə 14 məntəqə yaradılıb. İndiyə qədər 300 mindən çox sakin müxtəlif dozalar üzrə peyvəndlənib. 25 min nəfər booster dozanı qəbul edib. Tələbəyəm, hal-hazırda 3-cü dozanı qəbul etmişəm. Əvvəlki dozalardan heç bir problem yox idi. Mən vaksini qəbul etməkdə əsas məqsədim ailəmi və ətrafımdakı insanları qorumaqdır. Artıq 3-cü dozamdır ki, qəbul edirəm. Heç bir problem yaşamamışam. Bütün vətəndaşlara tövsiyə edirəm ki, vaksin vurdursunlar və hal-hazırda tibbi müayinədəyəm. Heç bir problem yaranmayıb. Hazırda Gəncədə 108 aktiv COVID-19 xəstəsi ev və xəstəxana şəraitində müalicəsini davam etdirir. Bugünə kimi koronavirus infeksiyasına yoluxanların ümumi sayı şəhər əhalisinin 4,9%-ni təşkil edir. Xaliq Qurbanlı, Vəfa Ağabalayeva, ASTV Xəbər. Yeri gəlmişkən Nazirlər Kabineti yanında operativ qərargah COVID-19-la bağlı bugünə olan statistikanı açıqlayıb, biz də sizin nəzərinizə çatdırırıq. Deməli, bugün koronavirus infeksiyasına 306 yeni yoluxma faktı qeyd alınıb, 560 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Təəssüflər olsun ki, 11 nəfər COVID-19-dan dünyasını dəyişib. Nazirlər Kabineti yanında operativ qərargah həmçinin vaksinasiya ilə bağlı da bugünə olan məlumatı açıqlayıb. Onu da sizin nəzərinizə çatdırmaq istəyirəm. Nazirliyin məlumatına görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 2, ikinci mərhələ üzrə isə vaksinasiya olunanların sayı 17, booster doza üzrə vaksinasiya olunanların sayı isə 2 nəfərdir. İşğaldan azad edilən ərazilərin yenidən qurulması ilə yanaşı, quruculuq işləri digər bölgələrdə də aparılır. Şəki şəhərinin tarixi hissəsində əsaslı təmir bərpa işlərinə start verilib. Qala ərazisində yerləşən qədim tikililər yenidən qurulur. Həmçinin tarixi keçmişimizin yadigarı olan tikililərin intervallaşdırılması da davam etdirilir. Ətraflı əməkdaşımız Əli Səmədovun hazırladığı video reportajda. Vaxtilə Şəkidə çoxlu qala olub, onlardan günümüzə ərazisində dünyanın memarlıq incisi Xan Sarayı olan Şəki şəhər qalası qalıb. Qalaya Nuxa qalası da deyirlər. Xınalıq idarə etmə üsulu ləğv olunduqdan sonra 1819-cu ildən başlayaraq qalada Rus əskərlərinin qalması üçün kazarmalar və digər təyinatlı binalar tikildi. O zaman qalada Şəki Xan Sarayından başqa 14 bina mövcud olub. Bu tikililərin bəziləri 2014-cü ildən etibarən əsaslı təmir edilib, daha dördü isə yeniləcək. Bu tikililər Çar hakimiyyəti dövründə tikilmiş və müxtəlif məqsədlər üçün istifadə olunan tikililərdir. Onlar sonraki dövrlərdə də fərqli-fərqli təşkilatların istifadəsində olmuşdur. Lakin son illər onların bir çoxunda baxımsızlıqdan ya müxtəlif səbəblərdən dağıntılar olmuşdur. Yəni, bərpaya ehtiyacı var idi. Hal-hazırda bu ərazidə olan 3 tikilidə bərpa işləri aparılır. Bu sahədə ən uğurlu layihə kimi abad mərkəzini göstərmək olar. Hazırda əsaslı təmir olunan və indiyədək göz xəstəxanası kimi istifadə edilən qədim tikili bundan sonra qoruğun inzibati binası olacaq. Şəki Tarix Diyarşünaslıq Muzeyi və Rəsim Qaleriyasının da binalarında təmir bərpa işləri gedir. Təmir bərpa işləri ilə yanaşı, qədim tikillərin qorunub saxlanılması istiqamətində digər tədbirlər də görülür. Dövlət Turizm Agentliyinin mütəxəssisləri Milli Elmlər Akademiyasının müvafiq institutları ilə birgə əməkdaşlıq çərçivəsində Yuxarı Baş Milli Tarix Memarlıq Qoruğunun ərazisində yerləşən tarixi tikilləri yenidən qiymətləndiriblər. Nəticə Nazirlər Kabinetinə artıq təqdim edilib. Şəki Memarlıq Qoruğu ərazisində
59 tikilinin qeydiyyata alınması, abidə kimi qeydiyyata alınması qərarı alınmışdır. Bunlardan biri respublika əhəmiyyətli, qalan digər 58 abidə isə yerli əhəmiyyətli abidədir. Bunların əksəriyyəti şəxsi yaşayış evləridir, qədim tikililərdir. Yeni invertar nömrəsi verilən və dövlət tərəfindən qorunan evlərdən biri də bu evdir. Bu ev 1910-cu ildə tikilib, tacir evidir, 8 otaqdan ibarət olan ev milli ornamentlərlə bəzədilib. Evlərin əksəriyyəti ipək, ipək parça və barama ticarəti ilə məşğul olan iri tacirlərin, mülkədarların imarətləri 2-3 mərtəbəli mülklərdir. 19-cu, 20-ci əsrlərə aid olan bu tikililər memarlıq elementləri, həm də dekorativ xüsusiyyətlərinə görə qonşu bölgələrin memarlıq məktəbi və mədəniyyətini özündə əks etdirir. Tacir İsa Zeynalovun evi də bu kateqoriyadandır. Yeni qəbul olunan siyahiyyə digər mülklər, yaşayış evləri kimi Çar Rusiyasının dövründə tütün, maxorka və fabriki kimi fəaliyyət göstərən bu binada daxil edilib. Əfsuslar olsun ki, Sovet dönəmində bu binanın taleyi çox acınacaqlı olub. Tarixi məhəllənin axsaqqalı Halvaçı Telman məşhur Dadanovların mülklərinin yerləşdiyi məhəllədə anadan olub. Evimizin çıxarışının 128 yaşı var deyən Telman baba Sovet dönəmini belə xatırlayır. Mən 87 yaşım var, ab məhlədə yaşamışam. Orada dedilər ki, Dadanovlar bina tikirlər. 2 dənə, sonra uxarıda almanların qazarması var idi, plinlərin. O plinlərin aşağıda donqu saxlayıdılar, altda, binanın altında. Keyif tamaşa edirdik, gətirirdilər. Qeyd edək ki, son illər Şəkidə Xan Sarayı, Böyük Kərvansaray, Şəkixanovların evi, Sənəkarlar evi və bir sıra dünya, ölkə və yerli əhəmiyyətli tarixi abidələr dövlət hesabına təmir bərpa edilib. Əli Səmədov, İbrahim Mustafayev, Ruslan Həsənov, ATV Xəbər. Növbəti sujetimizdə isə tinçilikdən danışacaq. Limon, narengi, portuqal, kirkan, kivi, feyxua, armud, gilas saymaqla bitməyən bu tingləri yetişdirən Lənkəranın Stəmirdov kənd sakini İşxəli Kazımovdur. 75 illik ömrünün 50 ildən çoxunu bu işə sərf edən təcrübəli bağban bugün də yorulmadan çalışır. Əməkdaşımız Pərvanə Nəhmət qızı onunla elə iş başında görüşüb, söhbət eləyib. Qış ayı olsa da Şəhəli Kazımovun baxçasında iş var. Torpağı əliyir, sonra da sitrus tinglərini selofan paketlərə əkir. Deyir ki, qaba vurulan tinglər daha tez məhsula düşür, yaxşı da satılır. Beləcə polietilen qablara əkilmiş tinglər bir müddət bu şəraitdə açıq havada saxlanılacaq. Elə ki, qarlı, şaxtalı havalar düşdü, bu cür örtük altında yerləşdiriləcək ta ki, isti yaz ayları başlayana qədər. Şəhəli Kazımov sitrus bitkilərini calağı zamanı calağaltı kimi cır limondan istifadə edir. Bu bir ilim ki, bir il yarım belə, bir il iki ay, bir il üç ay. Calaq eləyəndə görürsən, bəzi gözlüyü qoyanda görürsən ki, o becərən kimi də bir dənə meyvə saxlayır, iki dənə meyvə saxlayır. Sitruslərdən ən tez meyvə verən budur. Alır, qabaq biraz ödüzdüyündür, biraz da baxar. Parırlar 4 manata qapıdan, 4 manata. Belə ikili ağacları da belə 4 manata. Amma biraz 2 manata da var bunun xırdası məsəl üçün. Təcrübəli bağban sitrus bitkiləri ilə yanaşı subtropik meyvələrin də şitillərini yetişdirir. Bu meyvə ağaclarından biri də yeni subtropik meyvə olan guayava bitkisidir ki, bu bitkinin toxumunu Şəhəli dayı uzun illər əvvəl xarici ölkələrdən birindən gətirib və artırmaqla özü də indi onun şitilliyi ilə məşğuldur. Sitrusdan başqa, qızım, mən yerli meyvələrlə, yəni armud, alma, gavalı, şəftəli belə tingləri də calayam. 30 lira meyvə ağacı varımdır mən. İlərsində nə qədə eləyə bilirsiniz bunlardan calaq? İldə bundan eləyirəm, misalcən, hər sortdan 100 dənə, 150 dənə. Bir sözlə, təcrübəli bağban işini yaxşı bilir, bugün nəyə tələbat varsa ona üstünlük verir. Bu, onun üçün həm mənəvi zövq, həm də qazanc imkanıdır. Pərvanə Nəhmət qızı, Rövşən Məmmədov, Günel Habil qızı, ATV Xəbər.
Məhsulun bol olması torpağa düşən yağıntının miqdarından da asılıdır. Hər fəslin öz gözəlliyi olduğu kimi qış fəslinin də özünə məxsus gözəlliyi var. Qış isə bu fəslə həm də gözəllik qatır, qar da bol bərəkət ruzi gətirir. Ölkəmizdə son günlər kəskin düşən soyuqlar bəzi bölgələrdə qarla müşahidə olundu. Ağörpəyə bürünən Lerikdən əməkdaşımız Pərvanə danışacaq. Lerikə getdiyimiz yol boyu hər tərəf ağ örpəkdə idi. Yollar, ağaclar, dağlar. Təbiət sanki rəssam fırçası ilə hər yeri ağ rəngə boyuyub. Ağ rəngdə isə bir uşaq saflığı və məsumluğu var. Bolluq bərəkət rəmzi olan qarın yağmasını ən çox sevinən beləcə balacalardır. Ona görə də bu fürsəti qaçırmayıb həyətə düşüb qar topu oynayırlar. Mən də bu sevinci onlarla bölüşmək istəyirəm. Qar topu oynayırıq, şaxta baba düzəldirik. Üşümürsünüz? Xeyir. Çox sevinirsiniz? Bəli. Sən qızım nə deyə bilərsən qar yağanda necə sevinirsən? Qar yağanda çox sevinir, çünki həyətə düşüb oynayırıq, qar topu oynayırıq uşaqlarına, şaxta baba düzəldirir. Uşaqların sevinci yerə göyə sığmır. Qar topu oynayan kim, qar adamı düzəldən kim, xizə ilə sürüşən kim, məktəbə gedib gələndə, hətta tənəffüslərdə belə əlləri üşüyənə dək oynayır. Eləcə də parklarda qurulmuş yolkaların qarşısında şəkil çəkdirirlər. Neçənci sinifdə oxuyursan? İkinci. Qarı gözləyirdin? Bəli. Aha. Nə üçün gözləyirdin? Çünki qar yağanda çox sevinir. Uşaqlarla qar topu oynayırıq. Qar topu qardan adam düzəldirik. Həm də qar yağanda çox qalın geyinməliyik ki, hər an bizə soyuq dəyə bilər. Evdəkilər sizə deyir qarla oynama? Bəli. Amma oynayırsınız? Bəli. Tənəffüsdə qar topu oynayırıq, qardan adam düzəldirik. Çoxdan da qar yağmırdı. Bu sevinç bizi həddi hüdudumuz yoxdur. Bu qarda məktəbə gəlirik, sürüşürük və bu qarı biz çox sevirik. Qarın yağmasından sevinən təkcə uşaqlar deyil. Axı qar həm də bolluq, bərəkət deməkdir. Əkinçiliyi ilə məşğul olanlar da qarın yağmasını səbirsizliklə gözləyirlər. Qarın yağması müəyyən sahələrdə çətinliklər, qayğılar yaratsa da, bəzi sahələrdə xüsusilə kənd təsərrüfatı sahəsi üçün isə böyük faydası var. Belə ki, bir neçə gün davamlı qar yağması torpaqda kifayət qədər nəmli yaradır. Bu da payızlıq əkin üçün çox vacibdir. Qar həm də əkin sahələrində ziyan vericiləri məhv edir. İkinciliyə məşğul oluruq, bağçılıq sahamız var, bu qar yağması düzə, əkincə çox xeyri var. 2 hektara yaxın əkin sahəni əkirəm, hektara 2 ton verir, 2 ton yarım verir. Yəni, məhsuldarlıq biz olmuyor. Yəni, yağıntı nə qədər çox olanda, məhsuldarlıq qədər artıq olur. Həm də zərərverici və xəstəliklərə qarşı, yəni ki, bunların qısalma fazlasıdır, onların inkişafından gedirik. Xüsusilə bu gəmiriciləri məhv edir, bu yağıntılı hava, şaxtalı hava, qarlı hava. Xəstəlik törədən bakteriyaları məhv edir. Yəni ki, çox xeyri var. Hələ qış təzə girib. Deməli, qarlı şaxtalı günlər qarşıdadır. Qarın hər kəsə sevinc və bərəkət gətirməsi arzusuyla. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Günay Bünyadzadə, Günel Habilqızı, ASTV Xəbər. Sabahsa Lerikdə qarlı hava şəraiti gözlənilmir. Hətta temperatur mövsüm normalarına görə kifayət qədər yüksəkdir. Gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz isə 7-12 dərəcə isti. Digər rayonlarda da hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Region xəbərlərini izlədiniz. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.